Milli məclisin deputatı Anatoli Rafailovun sürücülük hüququ məhdudlaşdırıla bilər. Qaynar infonun məlumatına görə buna səbəb deputatın yol hərəkəti qaydaları əleyhinə inzibati xəta törətməsi və buna görə kəsilən cəriməni ödəməməsidir. Deputat cəriməni ödəmədiyinə görə barəsində inzibati xətalar məcəlləsinin 529.3-cü maddəsi ilə protokol tərtib edilib. İş baxılması üçün Nəsimi rayon məhkəməsinə göndərilib. Bu maddəyə əsasən inzibati xətanı törədən şəxsin nəqliyyat vasitəsinə idarə təhyyukucu 6 aydan 1 ilədək müddətdə məhdudlaşdırılır. Qeyd edək ki, Anatoli Rafailov 53 saylı Quba-Qusar seçki dairəsindən deputat seçilib.